Kişi statusuna malik olan şəxslər, faktiki olarak işlemeyen, adına pay torpağı olmayan, her hansı ödənişli fəaliyyətlə məşğul olmayan, her hansı bir gəliri olmayan şəxslər buna malikdirlər. Ama işsiz statusu aldıqdan sonra vətəndaşlar eyni zamanda işsizlik müavinəti de ala bilərlər. İşsizlik müavinəti almaq için vətəndaşlar son 12 ay ərzində minimum 26 iş həftəsi işləməlidirlər və bundan bağlı müvafiq arayış təqdim edilmədilər. Və bu arayış təqdim ediləndən sonra həmin ortalama əmək haqqının ən azı 70% miqdarında vətəndaşa işsizlik müavinəti verilir.